Harda şəhid qanı tökülsə bilin, orada düşmən canı boğulacaqdır. Kökü kəsiləcək zalım qatilin, orada min min igid doğulacaqdır. Birləşsə bu yurdun mərd oğulları, düşmənə verəcək dərd oğulları, bu pələng biləkli sərt oğulların önündə ordular dağılacaqdır. Göynəyir sinədə vətən qisası, qisası almışıq, budur əsası. Daşanda bu xalqın səbir kasası, tikanlı dirəklər yıxılacaqdır. Söykənib haqq adlı dayağa dursa, uşaqdan böyüyə ayağa dursa, sarılıb üç rəngli bayrağa dursa, göydə şimşək kimi çaxılacaqdır. Şükürlü, şükürlü məlhəm et şirin sözləri, müjdələ sevindir qəmli üzləri, şəhid anaların ağları gözləri bir yolluq yollardan yığılacaq.